keçibi qardaş. MSK-dan keçib gəlib dairədən keçməli. Dairə nədir? MSK 60 saylı seçki dairəsindən ora yönləndirmişəm. Səlyan özü başda təyin olunmur. Bu gəlib bütün müşahidəçilər tərəfdən gəlir. Siz mən burada gəldim, heç bir qayda pozuntusu görmədim. Mane olmuruq. Kim deyib təqdim etməyəni xahiş edirəm. Gedə bilmərik. Siz bizi deyəməzsiniz o sözü. Mən qovla bilərsiniz. Səni yox. Çağırın polisi gəlsin. Səni yox. Qardaşa çağırın gəlsin qovla. Gəlsin məni qovlasın. Dairədən bir kəsin göstərsin. Polis çağırın, mən çıxarsam. Polis çağırmıram. Mən nə siz qovlusunuz? Siz səlahiyyətiniz deyil burada kimsə. Polisi onda çağıraram ki, heç polis sənə buradan çıxara bilməz. Sizin səlahiyyətiniz yoxdur qovlamağa. Polis çağırın, gəlsin qovlasın. Polisə də biz lazım olan qədər göstərəcəyik sənədləri. Mənim səlahiyyətim var. Komissiyan sədri mənim tərk edə bilmirəm. Dəqiqə başlayın. Zəng elə. Siz gəlin özdə çöldə danışaq. Məntəqənin çərçivəsində kütləvi informasiya vasitələri heç bir akkreditləşdirilməmiş keçmədən əvvəldən axıra qədər seçkiləri müşahidə etmək hüququna malikdir. Məzahir Pənalov, MSK sədri. Kifayətdir? Dairədən gedin, keçin gəlin. Qardaş, dairədən gedin. Niyə ki mən soruşsa ki, qanun pozuntusu var, biz deyərik ki, var və ya yoxdur. Gördüyümüzü. Bunların işi oldu. Biz də gəlmişik ki, qutuya baxmağa, sizin qabağınıza olan kağıza baxmağa. Kağızın yazısı var, yazısı yoxdur. Onu onlar bilə bilməz, onu biz bilə bilərik. Sən baş ödürəm, çıx çöldə dur da, bunun bir kası var. Xahiş edirəm sənə. Mən jurnalistəm. Ay bilirəm jurnalistəm. Çox gözəl. Çıx çöldə dur. Ay elə toxun da beləmirəm. Yox, toxuna bilməzsiniz. Ümumiyyətlə ərimi vuramam. Toxuna bilmirəm, onu da xahiş edirəm çıx çöldə dur. Xahiş edirəm sizdən. Lazım olan olqana zəng vurun, gəlsin. Mən komissiyanın sədriyəm nətər xahiş edirəm. Siz komissiyanın sədrisiniz, mən də jurnalistəm. Çıxmır, siz də deyib belə. Lazım olan olqana zəng vurun, gəlsin çıxasınlar. O orqanlı hələ burada bir şey yoxdur. Yoxdur, bu da burdadır. Nə vaxta qədər ki gələcəklər, olacaq. Bu yerə niyə görə danışırsan? Bəşirimdir. Sən də gəlir. Sən qeydətdən keçmisən? Mən bu dairədə var, zəng vurur, həbirli kanama var. Allah yox, sən məntəqədə keçmirsən. Allah yox, mən sizlə danışım, mən sənin tanışın deyiləm. Sədrisiz siz, Allah nədir? Xahiş edirəm səndən. Mən orada duram mərəm. Mən bu yerdə qala bilərəm. Mən sənin qeydətdən keçdə, sən vətəndaş. Mənim dairədən qeydiyyatım vardı, bunu neyim ki? Mən burdan məntəqədə keçməsən. Mən məntəqədə gəlməmişim müşahidəyə qalmağa. Mən gəlmişim bütün məntəqələri yoxlamağa, öz vəkillərimi keçdim, müşahidə istəmi yoxlamağa. Gəl məntəqədə qeydiyyatdan keç. Kök kök, problem yox. Kök kök, biz sizin şirdimədik ki, biz sadəcə dedik ki, akt tərtibini bizi yol salan çıxa gəlir. Sən də xaş edirəm, çıx sözlə dur. Əliniz toxunmayın, zəmit olmasa. Əlimi toxunmuram, sən çıxmırsan. Mən jurnalistəm, mən istədim ilə dəyəndirəm. Mən də komissiyanın sədriyəm. Lap yaxşı. Çıx sözlə dur. Onu qovlaya bilməzsiniz, məlim. Yox, yox. Sən öz yerinə danış, hə? Mən jurnalistəm. Çıx sözlə. Xaş edirəm, çıx sözlə. Tamam. Çıx sözlə. Mən jurnalistəm, içəri buraxmırlar məni. Get jurnalistə görə də nə istəyirsən? Sədir də, həmin sədir də, yəni siz içəri buraxır. Ay, yox. Altın ayının başa kimiyəm, sən gör kiminlə danışdın? Ərdən danışmayacağım, Atomuz. Neçə oğlan sana? Neçə oğlan söhbətdi. Neyindirəm mən sənə? Neyindirəm sənə? Mani olsuz mənə. Neyindirəm sənə? Ağdiyərin yoxdur, burada durmaq. Yoldaşın ixtiyarı var. Çaydırmaq. Hansının? Həkimin. Həkimin bəli. Harada da olur əskəsi? Vəskəsi anı. Səsini verir, çıxsın bayraq. Jurnalisti çıxarsan, onu çıxarmırsan. Kimdir o qalıb burada? Jurnalistin jurnalisti yaxdır. Görsəsin bəli. Gəl, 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 gedək görmüzə. Bizə yox. Hə? Seçicidir. Nə seçicidir? Üç saatdır burdadır. Nə seçicidir? Sən gəldin 20 dəqiqə qaldı.